Sumqayıt şəhər Hacı Zeynalabdin qəsəbəsində COVID-19 əleyhinə növbəti reyd keçirilib. Reyddə Sumqayıt şəhər icra hakimiyyəti başçısının Hacı Zeynalabdin qəsəbə inzibati ərazi idarəsi üzrə nümayəndəliyinin, qəsəbə bələdiyyəsinin, Ağsaqqallar Şurasının və 2-ci polis bölməsinin əməkdaşları iştirak edib. Qəsəbədə fəaliyyət göstərən qapalı məkanlarda işləyən şəxslərin koronavirus pandemiyasının yayılmasının qarşısını almaq üçün hansı tədbirlər gördükləri yoxlanılıb. Yoxlamalar zamanı qapalı məkanlarda tibbi maskadan istifadə etməyənlər barəsində cərmələr tətbiq olunub. Keçirilən tədbir zamanı qəsəbə ərazisində fəaliyyət göstərən obyektlərdə işləyən əməkdaşların vaksinasiya prosesində iştirak edib etmədikləri də yoxlanılıb. Sakinlərlə də profilaktiki söhbətlər aparılıb. Vaksinasiya olmayan şəxslərə tez bir zamanda vaksin olunmaları ilə bağlı tövsiyələr verilib. Koronavirus pandemiyası hələ də qlobal problem olmaqdadır. Bu problemin həlli üçün bir sıra tədbirlər görülür hal-hazırda da. Belə ki, Sumqayıt şəhər icra hakimiyyəti və onun nümayəndəliyi olaraq biz də öz öhdəliklərimizi yerinə yetirməyə davam edirik. Bu tədbirlərdən ən başda olanı təbii ki, hal-hazırda vaksinasiyadır. Vaksinasiya proseduru hal-hazırda Hacı Zeynalabdin qəsəbəsində də davam edir. Bugünə kimi 20.045 nəfər vaksin olunub. Bu da qəsəbə sakinlərinin 70% qədərini təşkil edir. Bundan başqa icra hakimiyyəti nümayəndələri, Daxili İşlər Nazirinin əməkdaşları, polis əməkdaşları, bələdiyyə nümayəndələri, Gənclər Evinin əməkdaşları, Ağsaqqallar Şurası ilə birlikdə mobil qruplar şəklində əhalinin sıx toplaşdığı məkanlara, marketlərə, yaşayış obyektlərinə reydlər təşkil edirik. Bu reydlər zamanı yenidən vətəndaşlara maskadan düzgün istifadə qaydaları, vaksinasiya proseduru, vaksinin önəmi barəsində maarifləndirici bilgilər, məlumatlar verilir. İctimai nəqliyyatda tibbi maskadan istifadə etməyən sərnişinlər polis əməkdaşları tərəfindən avtobuslardan düşürülüb, onlarla izah edici söhbətlər aparılıb və barələrində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə cərmələr tətbiq olunub. Sürücülərə də bu cür hallara yol verməmələri barədə xəbərdarlıqlar edilib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.